Bax Zeynəb, hansı daha qəşəng zərif çıxır? Zərif səslənir. U yoxsa ü? U. Nə? U. U. Tanıyır. Dilimizdə neçə sayt var? 9. Hansıları say? A, I, O, U. A, I, O, U. 4-ünü dedin. Aha, 5 dənəsi qaldı. E, Aha. E, I, Bəli, ikisi qaldı. Birini Ö, Ü. Ay, sağ ol. Qalınlar hansılar oldu? E, A, Aha. I, O, U. Vsyo. Yenidən say. E, E, I, Ö, Ü. Kapalı. Bəli. I, I, U. Açıqları say yenidən. A, E, O, Ö, E. Dodaklanan saytları say. Dodaklanan say O, Aha. O, Ö, Ü, U, Ü. Bir də de. O, Ö, Ü, U, Ü. Dodaqlanmayan saytları say. A, I, E, E, İ.